Sabahınız xeyir, hörmətli tamaşaçılar. Aprel ayının 4-üdür, həftənin 4-cü günüdür. Dünyada isə 1997-ci ildən etibarən mina təhlükəsi barədə maarifləndirmə və minalardan təmizlənmə fəaliyyətinə yardım günü kimi qeyd olunur bugün. Bugün Azərbaycanımız da hələ də minalarla mübarizə aparır və bu istiqamətdə müvafiq işlər həyata keçirilir. Eyni zamanda biz verilişimiz əsnasında həm müasir texnologiyalardan bəhs edəcəyik, eyni zamanda hələ də yaşadılmaqda olan qədim peşələrdən bəhs edəcəyik. Bundan savayı həm də buraxılış imtahanlarına, artıq bir ay öncə verilən buraxılış imtahanlarının nəticələri məlum olunub və 14 şagird 300 bal toplayıb ki, bu da çox gözəl bir xəbərdir, hələ irəlidə qəbul imtahanları da gözləyir. Onlar hər birinə uğur arzu edirik. Enerjini bəyəndim sər-sər. Gözəl enerjidir. Və təbii ki, bundan da maraqlı materiallarımız hələ irəlidə. Misal üçün nələrdir? Yüksək bal toplayan şagirdlərdən danışacaq. Hakerlər sosial şəbəkələrinizi ələ keçirərlərsə, onunla necə mübarizə aparmalısınız? D vitamini çatışmazlığından danışa biləcəyik və həmçinin papaqçı sənətindən, qədim sənətçi papaqçılardan danışacaq. Texnoloji aləmində olan yeniliklər də öz yerində. Amma ilk olaraq, gəlin başlayaq təqvimdən, mina ilə mübarizə günü ilə yanaşı. Görəsən, aprel ayının 4-ü ayrı-ayrı illərdə kimlər doğulub və yaxud anın günləri həmin tarixə təsadüf edib. ...1997-ci ildən başlayaraq hər il 4 aprel tarixi bütün dünyada mina təhlükəsizliyi barədə maarifləndirmə və minalardan təmizləmə fəaliyyətinə yardım günü olaraq qeyd edilir. Hər il dünya üzrə minalardan təmizləmə fəaliyyəti nəticəsində 100 kvadrat kilometrdən çox ərazi minalardan təmizlənir. 7 milyondan çox insana təhlükədən necə müdafiə olunmağa öyrədilir. Azərbaycan dünyada minayla ən çox çirkləndirilmiş ölkələr arasındadır. Görkəmli teatr və kino aktyoru, xalq artisti Əli Zeynalov 1913-cü ildə doğulub. Uzun illər pedagoji fəaliyyətlə məşğul olub. Aktyorluğa duyduğu maraq onu teatra dərnəklərə gətirib çıxarıb. 1928-ci ildə Biləsuvar kənd cavanlarının hazırladığı Şeyda tamaşasındakı baş rolu ilə çoxlarının rəğbətini qazanıb. Fətəli xan, Səbuhi, Bir qalanın sirri kimi filmlərdə maraqlı obrazlar canlandıran xalq artisti nəinki kinoda, teatrda da silinməz izlər qoyub. Görkəmli aktyor, xalq artisti Muxtar Maniyev 1935-ci ildə doğulub. Kinoya gəlişi Onu bağışlamaq olarmı filmi ilə başlayıb. Sonra bir-birinin ardınca Köroğlu, İnsan məskən salır, O qızı tapın, Bizim Cəbiş müəllim, Bəxt düzüyü, Bəyin oğurlanması filmlərində uğurlu obrazlar yaradıb. Xalq şairi Qabilin xatirə günüdür. O, 1926-cı il avqustun 12-sində Bakı şəhərində dünyaya gəlib. Gəl Baharım adlı ilk şeiri 1944-cü ildə Ədəbiyyat qəzetində çap olunub. 1950-ci ildə isə Səhər Açılır kitabı işıq üzü görüb. Onun Mənim Mavi Xəzərim, Küləkli Havalarda, Qoy Danışsın Təbiət, Vətəndaş Sərnişinlər və digər kitabları oxucular tərəfindən maraqla qarşılanıb. İngilis yazıcı Mayn Reid 1818-ci ildə doğulub. Vəhşi qərb mövzusunda yazılmış macəra əsərləri ilə tanınır. Ən məşhur romanı Başsız Atlı 1865-ci ildə nəşr olunub. Yaradıcılığında Asiya, Afrika, Amerika, flora və faunasının təsvirinə geniş yer ayırıb. O, Seolla, Seminolların başçısı, Ağ Əlcək, Qara Mustanger kimi romanları məşhurdur. Tanınmış aktyor Robert Downey Jr. 1965-ci ildə dünyaya gəlib. İlk dəfə Sıfırdan Aşağı filmində canlandırdığı narkoman gənc obrazı ilə tənqidçilərin təqdirini qazanıb. 1992-ci ildə əfsanəvi komik Charlie Chaplin'i canlandırdığı Chaplin filmi ilə Oscar mükafatına namizəd göstərilib. Anadan gəlmə qatillər, Qısa keçidlər, 3-cü Richard, Bir gecəlik məhəbbət, Yalnız sən, Ürək və ruhlar çəkildiyi populyar filmlər sırasında. Oppenheimer filmində yaratdığı Louis Strauss obrazına görə Oscar mükafatına layiq görülüb. Tanınmış aktyor Heath Ledger 1979-cu ildə doğulub. 1990-cı illərdə karyerasına Avstraliya televiziya və kinolarında rol alaraq başlayıb. Romantik komediya janrında çəkilmiş Sənə Nifrət Etməyimin 10 Səbəbi filmi ilə tanınıb. Vətənpərvər, Bir Cəngavərin Hikayəsi, Qrim Qardaşları və digər filmlərdə maraqlı rollar ifa edib. Qara Cəngavər filmində yaratdığı obraza görə ölümündən sonra Oscar mükafatına layiq görülüb.
Ve bürcülər həvəskarı olanların ulduz falını sizə təqdim edəcək. Artıq biz də rəml atıb fala baxmırıq. Birbaşa astrologlarla məsləhətləşib, onların günlərlik o proqnozlarını alıb ve bunu dinləyirik. Baxaq görək, bugün bizi neler gözləyir. Özellikle qeyd edelim ki, birden götürə bilərsiniz, saytlara girə bilərsiniz ki, bak ki, Rus saytına, Amerika saytına, Avropa saytlarının birinde görəsən bugün falan bürcünə gözləyir. Bu yanlış ola bilər. Çünki ölkədən ölkəyə, coğrafi mövqədən mövqəyə bücərin proqnozu dəyişir. Ona göre de mesela Azərbaycanda bizi neler gözləyir ya da bizim yerli astrologlarımız, münəccimlərimizin dedikleri. Qoç, çətin gün olacağı gözlənilir. Məyusluq və xoşagəlməz emosiyalar yaşaya bilərsiniz. Mühüm planları ən azı gələn həftəyə qədər təxirə salın. Ola bilsin ki, uğurlarınız kimisə qıcıqlandırır. Buğa, sevgi və ya maliyyə məsələlərində xoşagəlməz sürprizlər ehtimalı yüksəkdir. Stresli vəziyyətlərin çoxluğu, dəqiq hesablamalar zamanı və diqqətlilik tələb olunan məsələlərdə maniyyə yarada bilər. Əkizlər, bugün maliyyə baxımından yüksəliş gözləyin. Rəhbərlik ay boyunca çəkdiyiniz əziyyəti qiymətləndirəcək. Hadisələri dramatikləşdirməyə meyilli olacaqsınız. Xərçəng, sirlərinizi özünüzə saxlayın. Yaxın dostunuza belə çox şey danışmağa ehtiyac yoxdur. Açdığınız bir sir sizə qarşı istifadə oluna bilər. Ulduzlar, peşəkarların məsləhətlərini dinləməyi tövsiyə edir. Şir, bu bürcün nümayəndələrinə istirahat etmək məsləhətdir. Maliyyə sabitliyinə nail olmaq üçün xeyli səy göstərməli olacaqsınız. Həmkarlara və kənar şəxslərə etibar etməyin. Qız, ulduzlar qız bürcünə peşəkar sahədə faydalı əlaqələr bəxş edəcək. Bu, özünü dərk etmək üçün yeni yollar açacaq. Çox tezilə həyat sizi həmişə arzuladığınız yerlərə apara bilər. Xəyallar gerçəkləşəcək. Tərəzi, enerji, yaradıcılıq, intuisiya maksimum səviyyədə olacaq. Onlardan tam istifadə edin. Yeni, cəsarətli layihələrə başlayın. Verilən tapşırıqları qeyri-standart yollarla həll edin. Əqrəb, harasa qaçmağa, başqalarına hər hansı bir fikri sübut etməyə meyilli olacaqsınız. Münaqişələrdə susmursunuz və bu sizin səhvinizdir. Əvvəlcə hər şeyi aydın şəkildə düşünün və yalnız bundan sonra hərəkət edin. Oxatan, sizin üçün qarşıdan gələn həftə həyatınızın bir mərhələsinin tamamlanmasıdır. Yeni səviyyəyə keçmək, genişləndirmək, imkanları artırmaq olar. Oğlaq, qarşıdan gələn günlər sizin üçün qələbələr, uğurlar, zəfər günləridir. Bəzi hədiyələr və ya maddi xarakterli təkliflər ala bilərsiniz. Bəlkə də bunlar yeni iş və ya əməkdaşlıq üçün təkliflər olacaq. Dolça, bugün maraqlarınızı müdafiə etmək üçün bir dövrdür. Siz zirvəyə çıxa bilərsiniz, lakin bu, gözlədiyinizdən daha çox səy tələb edir. Ətrafınızda qeyri-səmimi insanlar var. Balıqlar, xoşbəxtliyə layiq olan bu bürcün nümayəndələri günün ikinci yarısında istədiyinə nail olacaqlar. Günün sonunda qohumlarınız tərəfdən xoş xəbər alacaqsınız. Buna hazır olun. Qarşıdan bizi Ramazan bayramı gözləyir və bu münasibətlə 5 günlük qeyri iş günü olacaq, yəni istirahat günü veriləcək bizim insanlarımıza, sakinlərimizə, vətəndaşlarımıza. Və təbii ki, bax, bu dövr üçün turizm şirkətləri artıq endirimli tur paketlər elan ediblər. Maraqlana bilərsiniz, qiymətlər bir xeyli endirilmiş haldadır. Bundan başqa, belə deyək, otellər hansı şərtləri və hansı belə deyək, şəraiti yaradırlar, bununla da maraqlana bilərsiniz və istifadə edə bilərsiniz ki, ən azından o 5 günü belə deyək də, qəşəy yaxşı keçirmək üçün. Erkən rezervasiya deyilən bir anlam var və bu bayram günlərinə aradasa bir ay, bəzən 3 həftə, 2 həftə qalmış bu erkən rezervasiya biz görə bilirik. Odur ki, bax, bu gələn həftə 4-5 gün istirahat edəcəyik. Bu istirahatı harada, necə edə bilərik? Tur paketlər bizə nələr vəd edir ətraflı indi? Ramazan bayramı ilə əlaqədar 5 günlük istirahətini səmərəli keçirmək istəyənlər artıq erkən rezervasiyalar etməyə başlayıb. Turizm şirkətləri isə müxtəlif istiqamətlərə tur paketlər hazırlayıb satışa çıxarıb.
İstər Bakıda, istər Bakı ətrafı regionlarımızda turizm sayəsində canlanma var. Eyni zamanda da xarici ölkələrə də Azərbaycandan səfər edən turistlərimizin sayında da artımlar müşahidə olunur. Daha çox istiqamət Dubai, Ərəb dövlətləri, eyni zamanda da İstanbul'a da daha çox gedilir. Qiymətlərdə artımlar müşahidə olunur. Digər bayramlara nisbətən o qədər də yəni, yüksək artımlar yoxdur. Təxmini adi günlərdən fərqinə varsaq, təxmini bir günündə 15% artımı müşahidə etmiş olarıq. Ölkə daxilində istirahəti üstünü verənlər isə yenə də ənənəvi istiqamətlərə üst tutacaqlar. Xüsusilə şimal, şimal-qərb və cənub bölgələrinə bu bayramda da turist axınının çox olacağı proqnozlaşdırılır. Ramazan bayramında ən çox turistlərin istəkləri bir günlük, iki günlük, üç günlük ölkə daxili turlaradır. Təbii ki, hal-hazırda bir günlük turlarımız Qəbələ istiqamətinə, Quba istiqamətinə, cənub istiqamətinə və yaxud 2 günlük turlarımız var ki, hansı ki, hətta Şuşaya belə turlarımız var. 30 ildən sonra biz öz müqəddəs torpaqlarımıza qayıtmışıq və çox gözəl şəkildə Şuşaya da belə 1 günlük və 2 günlük turlarımız var. Qiymətlər də çox münasibdir. Hal-hazırda 20 manatdan başlayaraq 1 günlük turlar var ki, hansı ki, həm ekonom, həm standart paketlər var orada. Təbii ki, standart paketin, ekonom paketin fərqi səhər yeməyinin olmasındadır. Bölgələrin əksəriyyətində 3, 4 və 5 ulduzlu otellərin əvvəlcədən bron edilməsi məsələsinə gəlincə, dolluq səviyyəsi 80-90% çatıb. Qiymətlər isə otaqlara və təklif edilən xidmətlərə görə dəyişir. Bayram günlərinə əlaqəli olaraq biz bir neçə paket və ümumi kampaniyalar təşkil elədik. Paketlərə qidalanma, əyləncə, spa xidmətləri, müalicəvi xidmətlər də daxil elədik. Ümumi faiz nisbətində götürsək, bütün otaq tiplərinə 5-10% kimi endirimlər tətbiq elədik ki, turistlər səmərəli şəkildə istifadə edə bilsin. Ümumiyyətlə, tövsiyə olunur ki, bayram tətili günləri üçün seçiminizi erkən edəsiniz ki, daha ucuz tur paketlərdən yararlanasınız. Bir neçə gün qalmış həm yer tapmaq çətinləşir, həm də qiymətlər dəyişir. Günlar İlqar qızı Emin Tağıyev, Orxan Ağazadə, Teleseher. Uşaqlardakı qasıq yırtıqlarından qısaca danışmaq istəyirəm ki, qasıq yırtıqları həm qız, həm oğlan uşaqlarında rast gəlinir. Təqribən 4-8 dəfə fərqli ədəbiyyatlarda yazılır ki, oğlanlarda qızlardan daha çox olur. Və əsasən erkən doğulan, yarımçıq doğulan uşaqlarda daha çox görürük və ən əsas şikayəti qasıqda olan şişlikdir ki, bunu da valideynlər görürlər. Yəni bu problemin diaqnozunu əslində valideynlər qoyurlar. Biz əgər bu şikayəti eşidiriksə valideynlərdən, yəni qasıqda təqribən yumurta qədər yumuşaq bir şişlik olduğunu və ara-ara şişdiyini, keçdiyini tərif edirlərsə və hətta bəzən videosunu çəkib bizə göstərirlərsə, eyni zamanda biz əl müayinəsində də bunu təsdiqləyib bir daha əmin oluruqsa ki, bu qasıq yırtığıdır, mütləq şəkildə uşağın stabil olduğu yaxın tarixdə onu əməliyyat etmək lazımdır. Gözləməklə qasıq yırtıqları bağlanmaz, tam əksinə boğulma, yəni bağırsağın, digər orqanların, qız uşaqlarında yumurtağın ora girməsi, sıxılmasına və orqanın nekrozlaşması və fəaliyyətini itirməsinə səbəb ola bilər. Azərbaycan ordusunun cəmi bircə gün ərzində apardığı antiterror əməliyyatları nəticəsində bizim Xocalımız separatçılardan təmizləndi və bugün o Xocalıya ki, hansı ki çox ağır bir belə deyək də, soyqırımı həyata keçirilmişdir bax bu ərazimizdə və bunun stresini bəlkə hələ də indi də yaşayırlar, indi də xatırladılar və hələ illər sonra da xatırlayacaq, amma hazırda orada canlanma işləri gedir. Hazırda orada yeni tikililər tikilir və may ayında 50 ailə məhz yenidən Xocalıya qayıdacaq, köç olacaq. Bu da çox gözəl bir hadisədir. Uzun illər deyirdik ki, əlbəttə 2020-ci ildə 44 günlük haqq savaşından sonra biz o vaxt hələ nəzarətimizdə olmayan bir torpaqlarımızda, tarixi ərazilərimizdə də yaşayışın olmasını, vətəndaşlarımızın qayıtmasını diləyirdik və bu bir gün çəkməyən antiterror tədbirləri nəticəsində baş tutdu və indi burada elə keçən dəfə də biz göstərdik. Xocalıda əkin sahələri, kənd təsərrüfatı sahələrinin bu sahənin inkişafı ilə bağlı əməli addımlar. Ora köç elə də uzaqda deyil. Elə gələn ay artıq Xocalılar
öz yurd yuvalarına qayıdacaqlar və firavan həyat sürəcəklər. Və heç vaxt da onları öz vətənlərdən ayrı sala bilməz heç kim. Əziz dostlar, hal-hazırda bax elə bu mövzu ilə bağlı maraqlı sujetə keçirik. Dayanmadan, yorulmadan çalışmağa hazırıq. Son nəfəsimiz. Evi olmayanların evini dikib bərpa edirik. Zədələnmiş evləri yenidən bərpa edirik. Qoy gəlsin cəmatımız yaşasın əvvəlkindən yaxşı. Mən çox gözəl hisslər keçirirəm. Bugünkü günü yəni burada işləmək özü bir fəxirdir. Xocalıya yenidən həyatın qaytarılması üçün hər kəs yorulmadan çalışır. Qəlbimizdə olan Xocalının iskili artıq tarixə qovuşur. Hazırda Xocalı şəhərinin ərazisində fərdi evlərdən əsaslı bərpa quruculuq işləri görülür. Fərdi evlərlə yanaşı şəhərin infrastrukturu da yenidən qurulur. Rabitə, elektrik, içməli su, kanalizasiya və digər daşıyıcı xəttlərin çəkilişi demək olar ki, yekun mərhələsindədir. Hazırda kommunikasiya xəttlərində birləşmə işi aparılır. İlkin mərhələdə Xocalıya 50 ailə köçürüləcək və hazırda onlar üçün inşa olunmuş evlərdən birinin qarşısındayıq. Yəni, həmin 50 evdən birinin. Evdə bütün tikinti, təmir, bərpa işləri yekunlaşıb. Hazırda həyətdə landşaf işləri həyata keçirilir. Bu il ərzində nəzərdə tutulan ilk köçdən sonra mərhələli şəkildə sakinlərin geri dönüşü təmin ediləcək. Xocalılar tamamilə yenilənmiş, zəruri yaşayış şəraitinin yaradıldığı evlərdə məskunlaşacaqlar. Hazırda ümumilikdə 185 hektar ərazidə tikililərin inşası aparılır, evlər salınır. 167 hektar ərazidə 48 tane kotej və 200-ə yaxın fərdi yaşayış evini bərpa və sıfırdan tikili olaraq işləri görməkdəyiz. Bunların dışında 18 hektar ərazidə isə 92 adet fin evi bulmaqdadır. Bunların da tamir bərpa işləri davam etməkdədir. Bu tamir bərpa işlerinin yanın sıra komünikasyon işlerimiz de halihazırda devam eder. 70%'den fazlası komünikasyon işlerinde tamamlanmıştır. Xocalı sakinlerinin kommunal təchizatla, o cümleden rabitə ve internetle bağlı heç bir problemleri olmayacak. Bunun için bazı stansiyaları da artık işe düşüb. Şəhərdə internet magistral xətti və geniş zolaqlı internet şəbəkəsinin yaradılması təmin edilib. Xocalıda fərdi yaşayış evlərinin inşası ilə yanaşı, həmçinin bura köçəcək olan insanların vaxtının səmərəli keçirilməsi üçün də bir çox layihələr icra olunur. Bax, hazırda mənim bu dayandığım yerdə Xocalı şəhərinin mərkəzi parkı inşa olunur. Xocalı sakinler için sosyal alanlar da oluşturmaktayız. Bunlar nelerdir? İşte çay kenarında bulvar arazisi, mektep, onun dışında park alanları, insanların rekreasyonel aktivitelerini düzenleyebilecekleri, gezip rahatça dincelebilecekleri alanlar olarak diyebiliriz. Qeyd edək ki, aparılan təmir tikinti bərpa işləri müstəvisində bu il Xocalı şəhəri ilə yanaşı Malbəyli kənd sakinləri də öz doğma yurtlarına qovuşacaqlar. Maraqlıdır ki, baxın, vitaminləri həkimin göstərişi olmadan, məsləhəti olmadan qəbul etmək olar mı? Bəzən görürsən ki, məsləhət görürlər ki, bir balacı misal üçün əsəblərin əgər oynayırsa B qrupu qəbul et. Və ya tutalım ki, indi artıq vitamin D-yə ehtiyac var ki, özün vitamin D-yə qəbul et, vitamin C-ni. Bəli. Amma əslində elə vitamin D də immun sisteminin güclənməsinə bir vasitə rol oynayır. Çünki pandemiya illərində biz özümüz də bunu gördük ki, məhz vitamin D düşük olduğu üçün bir çox insan belə deyək də COVID-ə məruz qaldı, COVID-dən əziyyət çəkdi. Amma indi söhbət ondan gedir ki, mən misal üçün bu günlərdə maraqlandım. Tanışımız xaricdə vitamin D qrupu
qrupu getirmişdir və onun göstərişini oxuyanda baxıram ki, orada da yazılıb ki, bu elə bir dozadadır ki, bunu mütləq həkim gərək məsləhət görsün. Həkim və onun müəyyən elə göstərişləri var ki, əgər sənin orqanizmdə hər hansı bir digər bir xəstəlik və nəyəsə meyilliyi varsa, bu vitamin D-nin dozası və ya bu növü hər şey əndazəsində, dozasında xüsusən də bu dərmandırsa, yəni vitamin istədiyin halda bu qrup kimi içirsənsə bu dərmandır. Həkim göstərişi olmalıdır. Əlbəttə, ən yaxşısı təbiidir. Misal üçün, indi qarşıda bizi günəşli günlər gözləyir, yay fəsli. Gün enerjisindən qidalanıb D vitamini qəbul edə bilərik. Bədənimiz güclənər, bu öz yerində. Və yaxud təbii meyvələrdə, tərəvəzlərdə olan D vitamininin yer aldığı bu məhsullardan qidalanmaq. Amma əlbəttə, belə kardinal şəkildə D vitamini çatışmazlığı varsa, həkim məsləhəti ilə həmin qrup vitaminləri qəbul etmək zəruridir. Ətraflı indi. Hər üç insandan birində D vitamini çatışmazlığı müşahidə olunur. Bu, bədəndə yorğunluq, sümük əzəl ağrıları, enerji səviyyəsinin aşağı olması kimi simptomlarla özünü biruzə verir. Son dövrlərdə isə əksəriyyət D vitaminini həkim məsləhəti olmadan qəbul edir. Bəs bu, hansı problemlərə yol aça bilər? Bəzən pasiyentlər özləri, yəni analiz etmədən, bilmədən, kimdənsə eşidərək və yaxud apteka gələrək D vitamini istəyirlər. Amma əslində bu vitaminin artıqlığı da kifayət qədər ciddi fəsadlara gətirib çıxara bilir. Buna görə də D vitamini qəbul edərkən mütləq həkimlə məsləhətləşmək lazımdır. Gündəlik D vitamininin orqanizmdə tələbatı 1000-2000 təsir vahididir. Əgər həyat tərziniz qapalı məkanlarda keçirsə, bu orqanizmdə D vitamini tarazlığının pozulmasına gətirib çıxara bilər. Məhz buna görə mütəxəssislər açıq havada çox gəzməyi məsləhət görür. Həmçinin dənizdə günəş vannası qəbul etmək də bu çatışmazlığı qismən aradan qaldırır. Günəş şüalarını almaq üçün ilk olaraq ən gözəl vaxt saat 12-yə qədər səhər günəşi və saat 5-dən sonra olan günəşdir. Çünki perpendikulyar düşən, vertikal düşən günəş şüası nəyinsə sintezindən çox yanaq yaradacaq, fotodermatoz yaradacaq, fotoqocalma yaradacaq. Bilirsiniz ki, orta yaşlı insanların göz ətrafı qırışlar, alın qırışları, ağız buzağında qırışlar. Bunlar hamısı uzun müddəti günəş şüasının altında qalaraq dərinin susuzlaşmasının nəticəsində yaranan problemlər. D vitamini həmçinin qidalarda, bəzi balıq növlərində, yumurta sarısında, göbələk, göyərti və digər məhsullarda da mövcuddur. Gündəlik rasionumuzda bu qidaları qəbul edərək vitamin ehtiyacımızı qismən ödəyə bilərik. Salatın Pirmuradova, Zaur Haşimov, Sədaqət Süleyman, Teleseher. Bəli, bir qədər əvvəl biz həmkarımızla bəhs etdik ki, bugün internet elə bir səviyyədədir, hər birimizin həyatına elə həkk olunub. Biz artıq bəzən hiss edirik ki, insanlar tamlığı ilə internetdən asılı vəziyyətdədirlər. Amma indi söhbət ondan gedir ki, bəzən bütün o linklara maraq o qədər güclü olur ki, hər gördüyümüz linkə daxil olub, görürsən, bax, burada nə var, bizə nə yeniliyi verəcəklər. Sonra da daxil olduqdan sonra bir çoxları şikayət edirlər ki, şəxsi məlumatlarımızı, misal üçün, götürdülər, uğurladılar və ya tutam ki, saytımız dağıdıldı və ya e-mail poçtumuz dağıdıldı və bununla bağlı təbii ki, mütəxəssislərlə məsləhətləşmək lazımdır. Biz deyirik, saxta linklər və ya lazımsız linklər. Bunu necə fərqləndirək, bunu necə bilək? Deyirlər ki, misal üçün, mütəxəssislər o fikirdə söyləyirlər ki, nə qədər ki, bax, belə bir rəqəmsallaşma, yüksək texnologiyaların inkişafı, internetin inkişafı güclü olduqca bu da normal bir haldır ki, təbii ki, hakerlar da olacaq və dağıdacaqlar. Amma öhdəlik öz üzərimizdə. Belə bir şey göstərir ki, o linkdə. Sən istəyirsən ki, o dəqiqə bütün şəxsi məlumatlar. Bunu eləmək istəyirsənsə, adını qeyd elə, soyadını, neçənci ildə doğulmusan, təvəllüdün, filan kart, bu nömrələr. Bir şəxsi məlumatlarım var. Onlar da götürürlər həmin şəxsi məlumatlar, deyir, hazır məlumatlardır. Girin bu karta, nəyi var, nəyi yox. Demək, bu məsuliyyət öz üzərimizə də düşür. İlk növbədə öz üzərimizə düşür. Yəni, yoxla gör, nə deyir. İndi bax, elə biz onu tamaşaçılara çatdırırıq ki, indi birdən internetdə qabağımıza çıxsa belə linklər, nə cür ayırd eləməliyik ki, o saxtadır, yoxsa oradan da normal və bizə vacib olacaq linkdir. Sosial şəbəkə profillərinin oğurlanması, şəxsi məlumatların ələ keçirilməsi son zamanlarda ən çox rast gəlinən problemlərdəndir. Hər nə qədər diqqətli olsaq da bəzən özümüz də hakerlərin toruna düşürük.
Heç olub mu ki, özünüzdə məsələn sosial şəbəkəniz oğurlansın və yaxud şəxsi məlumatlarınız ələ keçirilir? Belə məndə olmayıb, amma anam bloger də onda olub. Necə deyim, şəxsi olaraq başqa akkauntlardan link atılıb. Olub bir-iki dəfə anam linkə girib daxil olub, o zaman çətin olub. Xilas etmək, müdafiə etmək. Bir yaxınımın səhifəsi oğurlanmışdı, daha sonra Instagramla müraciət olundu, səhifə geri qaytarıldı. Mənə WhatsApp-dan saxta link atılmışdı. Linkə keçid eləyəndə mənim profilim oğurlandı. Sonradan dostumun yardımı ilə profil geri qaytara bildim. Bir neçə dəfə mənim də başıma bu hadisə gəlib, lakin həmin linkin artıq bir dəfə mənim başıma gəldikdən sonra həmin linkin artıq saxta olduğu ilə bağlı məlumatım olandan sonra artıq həmin linklərə toxunmamağa başladım. Məsələn, bu problemlə rastlaşanda linkə daxil olanda sonra nə oldu? Linkə daxil olandan sonra mənim profilim oğurlandı və profilimin oğurlanması nəticəsində mənim artıq şəxsi məlumatlarım əldə olundu. Mənim profilimdən digər insanlara dostluq təklifi göndərildi. Mütəxəssislərin sözlərinə görə, yaranan problemin əsas səbəbi sosial şəbəkələrdən düzgün istifadə etməməyimizdir. Ani bir diqqətsiz davranış şəxsi məlumatlarımızın üçüncü tərəfə keçməsinə səbəb ola bilər. Sosial şəbəkə hesablarının oğurlanmasında iki təməl səbəblər var. Birincisi odur ki, sizin şəxsi hesabınızdan öz məqsədlərinə görə reklamların verilməsi və sonda o reklamların ödənişinin sizə, necə deyərlər, ödədilməsi məsələsidir. İkinci isə sizin hesablarınızı oğurlayıb, sonra onu sizə geri qaytarmaq üçün sizdən yenidən pul tələb etmə səbəbi durur. Ən çox baş verir Facebook üzərindən və Telegram üzərindən, çünki bu iki platforma link göndərmə üçün çox müsait bir sosial şəbəkələrdir. Tanımadığınız linklərə, xüsusilə də siz filan şirkətdən 100 manat qazandınız, siz filan şirkətdən sizə pulsuz hədiyə var, nəsə başqa bir bu tipli aldadıcı və cəlb edici kampaniyalar vasitəsilə sizi qeydiyyatdan keçirib məlumatlarınızı əldə edirlər. Hakerlər proqramlardakı boşluqlardan, çatışmazlıqlardan istifadə edərək hesablarımıza daxil olmağa çalışırlar. Ekspertlər tövsiyə edir ki, istənilən sosial şəbəkədə iki faktorlu təsdiqləmə var və həmin funksiyadan hər kəs aktiv şəkildə istifadə etməlidir. Belə ki, hesabları ələ keçirməyə çalışan şəxslər istifadəçilərə saxta keçidlər hazırlayaraq göndərir və istifadəçi həmin keçidə daxil olarkən hesab şifrəsini yenidən daxil etməsi istənilir. Şifrə daxil edildiyi təqdirdə isə hesab oğurlanır. Həmçinin istifadəçilərin sosial şəbəkə hesablarında zəif şifrə istifadə etməsi də hesabın oğurlanmasına gətirib çıxara bilər. Sosial şəbəkə hesabı ələ keçirmiş vətəndaşlar hesabın bərpası üçün həmin sosial şəbəkə inzibatçısının texniki dəstək xidmətinə müraciət edərək hesabın bərpasını tələb edə bilərlər. Şəxsi məlumatlarımızı paylaşmamaq, tanımadığımız şəxslərin dostluğunu qəbul etməmək və rəsmi olmayan linklərə giriş etməmək. Bu üç qızıl qayda bizi bir çox təhlükələrdən qoruya bilər. Ələkbər Salih, Zaur Həşimov, Teleser. Sağa hərəkət bu, məcburi hərəkət istiqamətinin nişanının bir parçasıdır, bir hissəsidir. Burada yenə istiqamət üzrə oxla qeyd olunmuş hərəkətdə sürücülər hərəkət edə bilərlər. Buradan kənara çıxmaq olmaz. Digər bir məsələ isə bu nişanın digər nişanlardan fərqli ondan ibarətdir ki, burada bir tərəfli yəni istiqamət üzrə kəsişmə ola bilər bu nişanda. Digər nişanlarda isə bu kəsişmədə yəni istiqamət üst-üstə düşə bilər. Bir aydan sonra, artıq bir aydır ki, bu uşaq 10 yaşlı məktəbli sahibsiz itlərin hücumuna məruz qalıb və bir aydan sonra artıq evə ambulator müalicəyə buraxılıb və çox maraqlıdır ki, məhz sahibsiz itlərin hücumuna məruz qalanların sayı az deyil, bundan əziyyət çəkənlər az deyil və əsas məsələ nədən ibarətdir? Bugün özümüzü və ya övladlarımız özlərini küçələrdə rastlaşan bax, o sahibsiz itlərin hücumundan necə qorusunur və ya əgər hadisə baş veribsə, Allah göstərməsin, ən azından həmin uşağa və ya həmin insana İlkin həkim gələnə qədər, yəni təcil tibbi yardım gələnə qədər ilkin yardımı necə göstərmək lazımdır? Ən azından biz çox vacib məsələdir. Sən də uşaqlarla bağlı. Biz bilməliyik. Çox çıxır məhəllədə oynamağa. Mən açıq deyim, belə işə gələndə Nərmanov tərəfdən elə dünən
Demek Hidayet Mərkəzi tərəfdə, bax, orada 4 yol ayrıcı var, orada bir neçə səhər saatlerinde sahibsizlikleri görə bildim. Gəzirdiler, bilmirəm, gedəcəklər, qıraqlar, bilmirəm necə, əvvəllər belə yox idi. Yeni Yasamalda da var. Çox ələxsus, misal üçün. Niye, necə oldu bunlar birdən-birə? Çox düzü. Aldılar. Yəni, dünyanın bir çox ölkələrində, şəhərlərində sahibsizliklər, hansı ki, onlara quduzluğa qarşı dərman vurulub, bəli. Hətta misal üçün Batumi'de sən görə bilərsən. Mən də görmüşəm, qulaqlarına xüsusi işarələnmiş ki, yəni ki, artıq bunlar peyvəndlənmiş olub, yəni narahat olmayın, yaxınlaşa bilərsən. Amma indi bir məqam da var. Burada bir şey yox. Mən bunu anlayıram. Bəzən etiraf etmirlər valideynlər. Uşaqlar özləri də sahibsiz itləri, misal üçün, qıcıq yaradırlar. Daş atırlar, taxta parçalar atırlar. Mən özüm dəfələrlə bunun şahidi olmuşam. İndi o uşaqdır. Gərək biz onu, düzdür, valideynlər əlbəttə onu təlim eləməlidirlər. 8 yaş, bunun yəni, amma itin özünün peyvəndlənməsi çox bu vacibdir. Mütləqdir, təbii ki mütləqdir. Amma bir balaca da yəni, bu məqamlarda var ki, valideyn özü də bir evdə uşağına tapşırmalıdır. Yəni, sahibsiz iti gördün, sakitcə çəkil kənara, bir kənar yolundan get. Sən axı itə uşaq davran, nəzakətlə davran. Əlbəttə ki, itə niyə sən daş atmalısan? Başa düşürsən? Yəni bunun da şahidi oluruq, amma baxaq görək indi bizə mütəxəssislər nə məsləhət görürlər, özümüzü necə qoruyaq və ilkin tibbi yardımı necə göstərək? Onlar bindirsən bizə cumağa başladı, sonra bizə qaçıq, məbab balıca çuxura itdi, üstünə hoppandı. Sonra yeməyə başlayıb, qutqamı çıxardıb, hər şeyimi çıxardıb, kişiləməyə başlayırdı. 10-15 dəqiqə itlər mənə kişiləməyə başladı, sonra sinif yolaşmada gəldim, əxilas edildi, xəstəxanaya apardılar. Bir ay öncə sahibsiz itlərin hücumuna məruz qalan 10 yaşlı Amar Əliyevin sağ qalması möcüzədir desək yanılmarıq. O, bədənində hələ də həmin hadisənin izlərini daşıyır. Hələ tam sağalmayıb. Lakin vəziyyətində müsbət dinamika müşahidə olunduğundan ambulator müalicə üçün evə buraxılıb. Son zamanlarda sahibsiz itlərin uşaqlara hücumu ilə bağlı tez-tez xəbər yayılır. Bundan şikayət edənlər də kifayət qədərdir. Keçirdiyimiz sorğuya əsasən deyə bilərik ki, itlərin hücumundan qorunma yolu kimi insanlar qaçmağı, onlara qarşılıqlı agresiv cavab vermə yolunu seçirlər. Lakin uzun illərdir ki, itlərin tərbiyələndirilməsi ilə məşğul olan zoopsixoloq Orxan Hacıbəyli bunun yanlış olduğunu deyir. İlk növbədə itlərdən müdafiənin ən gözəl yolu, təbii ki, kimsəsiz itlərdən gedir, onlara qida verməkdir. Qida verərək itlərlə dostlaşmaq lazımdır ki, itlər bizə heç vaxt hücum çəkməsinlər. Əksinə, it dünyanın ən sadiq heyvanı olduğu üçün, yəni yeganə heyvandır ki, öz sahibi üçün öz canını düşünmədən verir. İtlər də öz ərazisini qoruyaraq həmişə bizə hücum çəkmirlər. Birinci işarə verirlər ki, bu ərazini tərk elə, burada mənim sürüm var, dişim var, balalarım var. Get. Bəs it hücum çəkərsə, necə rəftar etməliyik? Əsas şərt nədir? Ümumiyyətlə, itlərlə yolda tanış olduğumuz zaman və yaxud digər iti gördüyümüz zaman heç vaxt itin gözünə baxmırıq, itlə danışmırıq və toxunmuruq. Müşahidələr göstərir ki, heyvanlarla düzgün rəftar qaydasını çox insan bilmir. Nəticədə, hücuma məruz qalır və xəsarət alırlar. Bəs bu hallarda ilkin yardım necə edilməlidir? İlk yardım kimi birinci 70% ilə paltar sabunla yarı nahiyəsi axar su altında yuyulur və həmin nahiyə əgər aktiv qanaxma yoxdursa, qanaxmanı saxlamırıq və həmin yerə deməli steril tənziflə bağlamaq lazımdır. Daha sonra gecikdirilmədən quduzluq əleyhinə vaksin vurulmalıdır. Əks halda həyati təhlükə yarana bilər. Biz mütəmadi olaraq verilişimizdə yeni peşələrdən bəhs edirik və bəzi köhnə peşələri artıq belə deyək də kənarda qoyub onların əvəzləyən yeni dövrün tələbatına uyğun olaraq yeni peşələrdən bəhs edir. Amma söhbət ondan gedir ki, həm də Azərbaycanda misal üçün qədim peşələr var və bu növləri hələ də yaşadan insanlar var. Misal üçün biz bugünlərdə qalayçılıqdan bəhs etdik, dulusçuluq, xalçaçılıq, eyni zamanda misgərlik çox maraqlı bir sahədir ki, hələ də yaşadanlar var bunu və bunlardan biri də papaqçılıqdır. Və
bu arada sən əgər yadındadırsa, papağın önəmi Azərbaycan kişisi üçün olduqca bir önəmlidir. Hətta yadındadır deyəndə aksiomadır mən. Bəli, bəli. Yəni nəyə gətirmək istəyirəm? Yadına Uzun Ömrün Akordları filmində Sınar Samara. Orada Leyla Məcnun da öz üçün də alır. Üzeyir Hacıbəylinin həyat və yaradıcılığına aid olan bax bu kinoda çox maraqlı bir məqam vardı. İki nəfərlik bilet götürür. Yanında adam yox. Sən demə papağı qoyacaqmış. Yəni papağa hörmətə bax. Mən çox maraqlı ki bax bu gün papaqçılardır. Papaqçılar müasir bir dövrdə biz hər bir şeyin bolluğunu görürük də, geyimin də bolluğu, aksesuarların da bolluğunu. Yəni bunu rahat ala da bilir. Amma ayrıca olaraq papaqçılara məhz mənim üçün individual bir papaq misal üçün var. Elə sifarişlər var. Düşünürəm ki biz xüsusən də bəzən fərqli belə deyək, milli ornamentlərlə ola biləcək. Düzdür, indi papağın növləri də dəyişib. Sənin dediyin o əvvəlki o papaq var. Nə bilim, bəzən aerodrom deyilən papaq da var. Uşaq müasir reperlərin taxtığı o belə kepkalar var, bu cür adlandırırlar. Papaqdan papağa dəyişir, amma papaqçılıq sənəti yaşayır. Papaq özü qalır və onun yaşadanlar kimlərdir? Tanış olaq bir nümunədə. Tarixən Azərbaycanda papaq təkcə başını soyuqdan qoruma vasitəsi olmayıb, həm də namus, qeyrət, kişilik rəmzi olub. Milli baş geyimlərinin forması həm də onun daşıyıcısının sosial vəziyyətinin göstərişi sayılardı. Keçmiş zamanlarda ictimai yerlərdə baş geyimi olmadan görünmək rüsvayçılıq kimi dəyərləndirilirdi. Bu aerodromdur. Aerodrom papağı, özü də bunlar o keçmiş qədəş papağı deyirlər də, bunu nasıl dəyişik? Bu çoban papağıdır. Bu rəqs ansambl üçündür, ansamblılar deyir. Bu bizim milli papaqlarımızdır. Bu milli papaqdır. Onu bir cürə deyirlər, daqqa papaq deyirlər. Bu papaq ziyalı papaqdır, ziyalı papaqlar deyirlər. Qədim dövrdə həm gənclər, həm də yaşlılar buxara papaqlardan daha çox istifadə edərdilər. Papağın bu növünün hazırlanması üçün dəri buxaradan gətirilərdi. Buxara papaq bəylərin və varlı təbəqənin başörtüyü sayılardı. Bu növ milli baş geyimlərimizə tələbat müasir dövrdə azalıb. Get-gedə bu sənət belə uçuruma gedir, elə biləsən. Yox vəziyyətindədir. Cəmaat geyinmir. İndi savremenli papaqlar geyinirlər, amma bu qədim övcə 60-cı, 50-ci illərdir. İndi özümüz görürsünüz, şəhərdə azdır geyin. Heç bu nağdı qabaqlı sənətkar vardı basında, çoxdur. İndi heç yoxdur. Elə demək olar ki, 1-2 nəfər, 3 nəfər qalır. Milli baş geyimlərimizin hazırlanma müddəti isə papağın növündən və baş ölçüsündən asılı olaraq dəyişir. Son illər belə papaqlar xüsusi günlər və ya milli tədbirlərdə istifadə üçün sifariş edilir. Rauf Məmmədov, Zaur Həşimov, Teleseher. Biz bir qədər əvvəl də elan etmişdik ki, 1997-ci ildən etibarən aprel ayının 4-ü minalarla mübarizə günü kimi qeyd olunur bütün dünyada və Azərbaycan bu gün də mina terrorundan əziyyət çəkən, bəlkə də o siyahidə ilk yerlərdə olan ölkələrdən biridir. Biz bunun nəticəsini də dəfələrlə görmüşük. Çünki sivil insanımız, hərbiçilərimiz məhz minalara görə, minalara düşər. Hətta bizim media nümayəndələrimiz, həmkarlarımız əfsuslar olsun ki, bax belə bir faciəni yaşayır. Bu yaxınlardan oldu. Bir neçə gün əvvəl, üç nəfər dünyasını dəyişdi. Səhv etmirəm, sağ adam tərəfdəydi. Təmizlənmə işləri gedir. Amma bu təmizlənmə, minalardan təmizlənmə işləri özü həm çox böyük bir maddi bir imkanı istəyir. Yəni, buna çox böyük bir büdcə sərf olunmalıdır. Və illər. İllər getməlidir. Təbii ki, bir ilin, iki ilin bu minalardır. Və ən pisi də odur ki, məhz vətən müharibəsindən sonra, təsəvvür ki, bax, orada yenidən yeni minalar düzülüb. Söhbət mi? Artıq söhbət təkcə köhnə minalarla yetmir. Yəni, o bir müddət ki, bizim nəzarətimizdə olmayan papaqlarımız vaxtı da düşmən öz təxribatından əl çəkməyib. Yeni istehsal minalar düzəldilib və bu da onu göstərir ki, hələ də düşmən bizə qarşı mina terrorunu davam etdirir. Misal üçün, biz indi keçid ala bilərik daha bir nümunəyə, Ağdama səyahət edəcəyik. Minalarda necə təmizlənir? Bu iş gedir, proses sürətlə gedir. Anama olsun, digər bizim demək bu işdən bağlı olan şəxslər, hətta biz bu yaxınlarda mina axtarışında fəal iştirak edən qadınlarla bəhs etdik. Xanımlar da bu cəsarətli işləri ilə seçilirlər. Ağdamda mina necə təmizlənir? Fövqəladə Hallar Nazirliyi olsun, digər bu qurumlar kənsi bu işlə məşğuldurlar. Ətraflı indi. 2, 1, partlayış! Thank you.
qeyd edim ki, Anama əməkdaşları müxtəlif ərazilərdə, eləcə də hazırda olduğumuz Ağdam şəhərində mina təmizləmə əməliyyatları həyata keçirirlər. Hazırda minanın aşkarlanması prosesinin şahidi oluruq. Aşkarlanan minalar necə zərərsizləşdirilir? Hər vaxtınız xeyir olsun. Aşkarlanan minalar hal-hazırda ərazidə metalla çəklənmənin səviyyəsi çox olduğuna görə biz qazma üsulundan istifadə edərək mina axtarma əməliyyatlarını davam etdiririk. Hazırda aşkar olunan mina hansı növ minadır? Hazırda aşkar olunan mina TM62M minasıdır. Tank əleyhinə minadır. 80-150 kilo arası ağırlıqla işə düşür. Partladıqda partlayış dalğası təxmini 100 metr məsafədə təhlükəli sayılır. İşğaldan azad olunmuş ərazilərin içərisində ən çox Ağdam ərazisi təhlükəli və çirklənmiş ərazi kimi sayılır. Aşkar olunan minalar, deməli, bizim standartlara görə partlatma yolu ilə zərərsizləşdirilir hamısı. Gördüyünüz bu sarı, belə deyək, mina dilində payalar mina aşkarlanmış payalardır. Bu tank əleyhinə olan yerlərdir. O tərəf yanda gördüyünüzdə isə piyada əleyhinə. Demək olar bizim bu mənfur düşmən əlindən gələn qədər bu ərazilərimizi çirkləndirmişdir. Biz hazırda aşkar olunmuş minaların yanındayıq, qarşısındayıq. Xahiş edirəm, onunla bağlı da məlumat verəsiniz. Hal-hazırda gördüyümüz bu minalar tank əleyhinə 62M və 62P2 minasıdır və kənarda gördüyümüz piyada əleyhinə minalardır. Ərazi qarşıq olduğundan hər cürə minalar burada aşkar olunur. Martın 3-də Azərbaycanda keçirilmiş buraxılış imtahanlarının nəticələri artıq məlum olub. Bax, bu bir ay ərzində mən valideynlərin də həyəcanını gördüm, uşaqların da həyəcanını gördüm. Hamı narahat idi ki, görəsən balım nə qədər olacaq, neçə olacaq, istədiyim balı toplaya biləcəmmi? Və təbii ki, artıq məlumatı alıblar, ən azından ilkin mərhələ üçün, yəni qəbul imtahanlarına qədər artıq öz işlərini necə quracaqlarını özləri üçün bir planlaşdırırlar, hədəflər qoyurlar ki, qəbul imtahanında artıq hədəf hansı bal olmalıdır. Bəli, 300 nəfər, daha doğrusu 14 nəfər 300 bal toplayıb. Yəni, bu yaxşı bir nəticədir və uşaqlara uğurlar arzu edirik. Təbii ki, biz daha çox gözləyərdik. 14-dən çox olmasını istəyərik. Əlbəttə ki. Ola bilər 1 balı, 2 balı, 3 balı, 5 balı çatmayanlar ola bilər. Və əsas etibarilə də maraqlısı, biz bunu Bakı gözləyə bilərdik, yəni Bakı ətrafı, amma Şimal-Qərb bölgəsi olur. Görürsünüz, bəzən bir stereotip var ki, mərkəzdə daha çox oxuyan ola bilər. Amma bölgələrdə də təhsilə çox böyük yanaşma var. Misal üçün, özəl çox maraqlı bir, deyəsən, belə bir fakt olub. Deyəsən, 3 nəfər, 14 nəfərdən adı Fatimədir. Üçünün də adı Fatimə. Üçü də 300 bal toplayır. Fatimədən qohumdular tanışıyor. Qohum olamazlar, yəni Fatimə. Təsadüf, yəni. Ayrı-ayrı yerlərdən Fatimə. Ümumiyyətlə, Fatimə adı çox populyardır, yəni bizdə. Dini adlar hələ də populyarlığını qoruyub saxlayır. Əli adı, Həsən, Fatimə və Zəhra. O ki, qaldı. Bax, haqqında bəhs etdiyimiz bu ünsiyyət bal toplayanlarla tanışlığa. Gəlin, onların üzəri ilə ünsiyyət quraq, görə fikirləri nələrdən ibarət. Ötən ayın 3-ü 11-ci siniflər üçün keçirilən buraxılış imtihanlarında iştirakı nəzərdə tutulan 52.267 nəfərdən 474 nəfər imtihana gəlməyib. 16 nəfərin isə imtihan qaydalarını pozduqları üçün nəticələri ləğv olunub. Bu imtihanda şagirdlərə 85 tapşırıq təqdim olunur. Onlardan 24 tapşırıq ətraflı yazı cavab tələb edən tapşırıqlardır.
Digərləri isə qapalı tipli tapşırıqlardır və riyaziyyatdan 5 tapşırıq var ki, onlar kodlaşdırıla bilən açıq tipli tapşırıqlardır. Yazı işləri, yəni yazılı cavab tələb edən işlərin yoxlanılması onlayn qaydada həyata keçirilibdir. Marker müəllimlər tərəfindən bu işlər həyata keçirilir. İmtihan iştirakçıları arasında cəmi 14 nəfər 300 bal toplamaqla ən yüksək nəticəni göstərib. Maraqlısı budur ki, onlardan yalnız biri oğlan, 13 isə qızlardır. Qızlar demişkən, yüksək bal toplayan qızlardan üçünün də adı Fatimədir. Əsas hansı fənlərim daha çoxdursa, onları daha çox vaxt ayırırdım və əlavə sınaqlar işləməyə çalışırdım. Başqa da digər əyləncələrimə vaxt ayıra bilirdim. Ən böyük arzum Dövlət İdarəçiliyi Akademiyasının hüquq tələbəsi olmaqdır. 9-10-11-ci sinifdə də daha da ciddi hazırlaşıb repetitor yanına getmişəm, amma təməli məktəbdə atmışam demək olar ki. Və demək olar ki, zamanımın çox hissəsi dərs oxuyaraq keçirdi. Zamanımı bölməyə çalışırdım, amma demək olar ki, digər şeylərdən çox dərsə üstünlük verirdim. Gələcəkdə məqsədim tibb ixtisasına yiyələnməkdir. Bunun üçün də önümüzdən gələn blok imtihanına 180 ilə çalışıram. Bu yolda mənə dəstək olan müəllimlərimə, valideynlərimə, ən başda da Şəki şəhər 5 nömrəli tam orta məktəbə dərin təşəkkürlərini bildirim. Şagirdlər uğur qazanmaqlarının sirlərini də bizimlə bölüşdülər. Onların sözlərinə görə qrafiklə çalışmaq lazımdır. Hər gün səhər saat 8-dən başlayaraq ən az 5-6 saat dərslərlə məşğul olmaq, oxumaq, təkrarlamaq onların demək olar ki, gündəlik məşğuliyyətinə çevrilib. Şagirdlərin belə müsbət nəticələr göstərməsinin səbəbkarı isə müəllimlərlə yanaşı həm də övladlarına bu imkanı yaradan və onları dəstəkləyən valideynləridir. Əlbəttə ki, fəxr edirəm. Bir ana olaraq, bir valideyn kimi çox böyük fəxirdir, qürur verici hissdir. O hissənizə yaşayan valideynlər bilirlər. İnşallah da növbəti ikinci mərhələdə də bu hissi yaşamağı nəsib edər mənə Allah. Yüksək nəticə göstərən şagirdlər əsasən Bakı, Gəncə, Şəki, Abşeron və Qəbələdəki dövlət ümumi təhsil müəssisələrindəndir. Nilufər Səlim, Emin Tağıyev, Teleseher. Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi xalq yazıçısı Elçinin əsərləri dünyanın 40-dan çox ölkəsində çap olunub. Eyni zamanda onun əsərləri həm də tamaşalar qoyulur onun əsərləri əsasında. Misal üçün, Şuşa Dövlət Musiqili Dram Teatrında Shakespeare əsərinin tamaşası qoyulub. Bu artıq Elçinin üçüncü əsərdir ki, məhz bu teatrın səhnəsində nümayiş olunub. Həm də onu da bildirək ki, məhz Shakespeare əsəri də, Elçinin Shakespeare əsəri artıq bir çox ölkələrdə dünyanın belə Azərbaycandan kənarda İngiltərədə, Amerika Birləşmiş Ştatlarında, Türkiyə, Rusiya və digər ölkələrdə də səhnələşdirilib. Daha bir maraqlı məqam Azərbaycan bizim musiqimizin təbii isə milli belə dəyəri, sərvəti olan Dahi Üzeyir bəyin yaratdığı o operettalar, operalar var ki, onlar hardasa dünyanın hansısa bir ölkəsində səhnəyə qoyulanda bizim qürur mənbəyimizə, sevinç mənbəyimizə çevrilir. Misal üçün Arşın Malan Cenevrədə tamaşaya qoyulub. Bax, İsveçrədə yaşayanlar o artıq bir əsrdən çoxdur ki, aktuallığını itirməyən bu operettaya tamaşa ediblər. Nə gözəl, əlbəttə bu hadisələr bizi sevindirir. Mədəniyyət aləmindən olan digər yeniliklər nələrdən ibarətdir? Gəlin, birlikdə tanışılaq. Milli Musiqi Alətləri Festivalının keçirildiyi konservatoriyada incəsənət xadimləri, musiqi şunaslar, bu sahənin peşəkarları ilə yanaşı, gənc istedadlar da tamaşaçılara əsl musiqi ziyafəti təqdim edirlər. Artıq ikinci ildir ki, təşkil olunan festivalın birinci həftəsinin üçüncü günü də maraqlı proqramla yadda qaldı. Festivalın keçirilməsində çox böyük əhəmiyyət var. 200-dən artıq tarifatçıları bu festivalda iştirak eləmək üçün müraciət etmişdilər. Lakin bu günləri bunlardan 20-si öz məharətlərini göstərmişdir. Mən deyərdim, bu səhnədə hər bir ifaçının burada çıxışı mənə elə gəlir ki, çox çətin olar. Ona görə ki, ifaçının başı üzərində bizim klassik sənətkarlarımızın portretləri asılmışdır. Festivalın üçüncü gününün repertuarına daxil olan musiqi nömrələri arasında Çahargah, Şalaxo, Zabul Sigah, İz və digər musiqi kompozisiyaları səsləndi. Festival ərzində tar alətinin zəngin imkanları hər bir əsərdə məharətlə nümayiş olundu. Bunlar bir-birindən qiymətli tarzənlərdir. Yəni, ola bilər
gözdən nəzərdən kənardadılar, haradasa hansısa xanəndənin yanındadılar. Amma bugün onları solist olaraq görür xanəndə, yəni cəmaat seyirci. Festivalda diqqət cəlb edən çıxışlardan biri də Milli Konservatoriyanın birinci kurs tələbələrinin ifaları oldu. Təbrizli musiqiçilərin təqdim etdikləri kompozisiyaları tamaşaçılar maraqla qarşıladılar. Hal-hazırda təhsil alırıq. Mənim dostlarım, Yavər dostum, Parsa dostum Ərdəbildən və Rıza dostum Təbrizdən, Yavər də Təbrizdən. Biz buranın birinci kurs tələbələriyik və bizim kompozisiyamız iz kompozisiya idi, özümüz hazırlanmışdıq. Böyük məsuliyyət və həyəcan hissi ilə tamaşaçılar qarşısına çıxan iştirakçılar arasında tələbələrlə yanaşı müəllimlər də var idi. İkinci tar festivalında çıxış eləməkdən çox böyük zövq aldım. Milli musiqi bayramıdır, belə deyəlim. Çox böyük həvəslə burada iştirak etdim. 4 həftə ərzində davam edəcək Milli Musiqi Alətləri Festivalı hər həftə bir musiqi alətinə həsr olunacaq. Qeyd edək ki, aprelin 1-dən başlayan festival mayın 3-ünə dək davam edəcək. Bu yaxınlarda 4-cü minilliyə qədəm qoyan Roma şəhəri öz qədimliyini yeni yolla nümayiş etdirəcək. Hakimiyyət orqanlarının yaratdığı ictimai layihə İtaliyanın qədim tarixini təbliğ etməyə xidmət göstərəcək. Romada Kolizey Forum, Maximus Sirki və Karakal arasında salınan yeni arxeoloji çığır turistləri şəhərin görkəmli yerləri ilə səyahətə aparacaq. Yeni cığır romanı tarixi libas geymiş Disneyləndə çevirə bilər. Layihənin gerçəkləşdirilməsi həm də bura gələn turistlərin xərclədiyi vaxta görə əhəmiyyətlidir. Ekspertlərdən ibarət münsiflər heyəti 18 milyon avro dəyərində qiymətləndirilən layihəni 23 beynəlxalq təklif arasından seçib. Cığırın tikintisində məqsəd həm də qədim şəhərdə yaranan izdihama nəzarət etməkdir. Hər dövrün özünün bir tələbatı var, yeniliyi var, o dövrə uyğun bir inkişaf gedir. Misal üçün, indiki dövrdə suvarma sistemində hansı innovativ üsullardan istifadə edirlər? Təbii ki, bunu mütəxəssislər daha gözəl söyləyə bilərlər, amma 50-ci illərdə, misal üçün, Naxçıvan və Ağcabəddə suvarma sistemləri qurulurdu, o dövr üçün bu yeniliyi idi. Sən niyə bura səyahət elədin? Mən bilirəm ki, Qızılpontdan olan maraqlı görüntüləri təqdim etmək üçün. Məhz Naxçıvan və Ağcabəddə, ötən əsrin 50-ci illəri, bilirsiniz, aqrar sahəkən, təsərrüfat, əkinçilik, bütün bunlar Azərbaycanda ənənəvi sahələr hesab olunur və bugün də davam edir. Amma suvarma sistemində fərq nə idi? Gəlin 70 il bundan əvvələ səyahət edək, görə Naxçıvanda, Ağcabəddə necə suvarırdılar torpaqları? Naxçıvan qalxoçuları uca dağların ətəyində 1 milyon 300 min kub metr su tutan böyük bir hoz tikirlər. Tikinti işlərinə mühəndis Kazım Bəşirov yoldaş rəhbərliyi edir. Hoz illərdən bəri istifadəsiz qalmış torpaqlara can verəcəkdir. Ağcabədi qalxotçuları da əkin sahələrini genişləndirmək üçün sıvarma şəbəkələrini artırırlar. Onlar yarım milyon kub metr su tutan yeni hoz tikirlər. Budur, əsrlər boyu susuz qalmış bu torpaqlar, indi əkin işin şumlanır. Yeni çəkilmiş bu arxlar, bu il 2470 hektar sahəni suvarmışdır. 1951-ci ildə isə pambuq sahələri daha 3000 hektar artacaqdır.
Varma şəbəkələrinin genişlendirilmesi sayesinde təkcə Bünyatov adına qalxoz bu il dövlətə pambıq təhvilini 190% yerine getirmiştir. Azərbaycan qalxozçuları ildən ilə məhsuldarlığı artıracaq və xalqın rifah həyatını daha da yaxşılaşdıracaqlar. Bax, beləcə daha bir səhəri sizinlə birlikdə açdıq, bizimlə bərabər oldunuz, maraqlı materiallar təqdim etdiniz, etdik daha doğrusu sizin için. Biz etdik, siz izlədiniz. Biz etdik, siz izlədiniz, bəli. Sabah yenidən görüşünüzə gələcəyik. Verilişin sonu hələ o demək deyil ki, biz sizinlə görüşə gəlməyəcəyik inşallah. Gün indi başlayır, səhərində açılır, xüsusən də nəzərə alaraq ki, 2024-cü ilin 4-cü ayının 4-cü gününün səhərini yaşayırıq. O da ki, mən istərdim ki, arzu da tutarsınız. Bəzən deyirlər, bax, belə günlərdə arzu tutursan, o arzu yerinə yetə bilir. Küləklər şəhəri Bakıda külək əsir, özünüzü küləkdən qoruyun və günə pozitiv başlayın. Sabaha qədər. Sağ olun.